nüansı paylaşım sizlerle. Hansı ki düzü mən müşahidə etməyi çox sevirəm insanları. İstənilən hər yerdə, parkda olsun və yaxud metroda olsun, istənilən ictimai yaşada olsun. İnsanları müşahidə etmək düşünürəm ki, insana çox şey qatır. Və son dönəmlər onu müşahidə edirəm ki, psixologiya istifadəsində olmayan insanlar, hansı ki heç ixtisası ümumiyyətlə psixologiyadan yaxından uzaqdan əlaqəsi yoxdur. Amma buna baxmayaraq, o qədər maraq göstərirlər psixologiyaya. İstər məsələn mühəndis olsun və yaxud digər bir texniki sahələrdə olan insanlar olsun, psixologiya o qədər maraq göstərirlər, araşdırırlar, öyrənirlər və uşaq psixologiyasına daha çox maraq göstərirlər. Və evdar xanımlar olsun, yaşı yetkin 35, 36, hətta 40-dan yuxarı insanlar olsun, uşaqları hətta yeniyetməlik dövrünə çatıblar. Buna baxmayaraq mütaliə etməyə davam edirlər, öyrənməyə davam edirlər. Bu həqiqətən çox qürur vericidir. Həqiqətən baxdıqca da çox sevinirəm. Bununla paralelində elə insanlar da var ki, tablaşmış fikirləri olur, hansı ki yeniliyə açıq deyillər. Fikirləşirlər ki, daha çox məsələn sosial şəbəkələrdə linç yeyirəm ki, yazmışam ki, məsələn, uşaqları vurmaq olmaz, hər hansı bir tənqid edici sözlər və s. Amma bunun altına yazdılar ki, şey, biz də öyle öyle böyümüşük, söyle söyle böyümüşük, böyüməmişik, adam olmamışıq. Hətta yazan var ki, bəlkə siz çox psixoloqların özü də hətta döylə döylə böyüyüb, tənqid edilə edilə böyümüsünüz. Gəlirsiniz burada insanları yaralamağa çalışırsınız və s. Bu tablaşmış fikirləri görəndə əslində insan pis olur. Çünki hələ də deyirlər ki, adam olmamışıq belə fikirlərlə, belə davranışlarla böyümüşük. Adam orada deyir ki, həqiqətən də adam olmamısınız da ki, uşaqlara qarşı öz yaşadığını uşaqlara qarşı yaşadırsan və s. Əslində sözümün canı nədir? Burada olan bütün hər kəs saat 9-dur, yəni kimləri işdən gəlib, kimləri istirahət günüdür. Buna baxmayaraq bu saatda qoşulub bizi dinləyirsiniz, vaxt ayırırsınız, mütaliə edirsiniz, öyrənirsiniz. Həqiqətən sizləri görəndə mən fəxr edirəm ki, soydaşlarım belə özünü inkişafa, öyrənməyə həvəslidir. Həqiqətən bu çox qürur verici bir şeydir. Bəli. Elə məhz seçdiyim mövzulardan biri autizmə fərqli baxış. Məsələn, mövzuya keçməmişdən əvvəl özümü təqdim edeyim. Mən Mədinə Oqtay, Children Life Psychology Rehabilitasiya Mərkəzinin mütəxəssisiyəm, PEM sistemi icraçısıyam. PEM sistemi nədir? Fərdə özəl yanaşma təlim modelidir. Yəni hər bir uşağa özəl olaraq təlim planı hazırlanır və icraçı olaraq biz psixoloqlar məşğul oluruq. Uşaq və yeniyetmə psixologiyam. Dövlət Pedagoji Universiteti bitirmişəm, yüksək ortalama ilə. Elə oxuduğum müddətdə də 4 il ərzində hiç dayanmamışam, uşaqlarla çalışmışam. Sonra bir müddət oldu ki, uşaqlardan artıq həssas biri olduğum üçün uşaqlardan uzaqlaşmalı oldum bir neçə ay müddətində. Bir ixtisas sahələrdə yoxladım və sonradan uşaq psixologiyasına qayıtdım. Belə bitirdikdən sonra da professional olaraq uşaq psixologiyasına davam etmişəm. Sertifik uşaqlar olsun, istər atipik uşaqlar olsun, uşaqlarla çalışmaq mənə həqiqətən çox enerji və çok sevinç verir. Autizmə fərqli baxış mövzusunu seçdim. Çünki düzdür, nevroloji və inkişaf pozuntusu olan uşaqlarla çalışırıq. Daha çox təcrübəmdə autizm uşaqlarına çox rastlaşmışam. Və autizm uşaqlar müşahidəmdə çox olub. Nədən autizmə fərqli baxır? Bugün istəyərdim ki, əslində təkcə mən yox, bütün hər birimiz deyək, öz təcrübələrini, yəni elə bir cəmiyyətdə yaşayırıq ki, təəssüflər olsun ki, autizm yayılmaqda davam edir. Və bundan demək olar ki, 30 il sonra daha çox yayılacaq. Elə statistikalara baxsaq, 1975-ci ildə autizmli uşaqların sayı 5000-də 1-dirsə, 2024 təzə statistikalara görə artıq 36-da 1 uşaqda autizm müşahidə edilməyə başlayıb. Bundan 30 il sonra artıq 5 uşaqdan 3-ündə autizm görüləcək. İndinin özündə də istər cəmiyyətdə olsun, hər yerdə yəni autizm uşaqları rast gəlmək mümkündür. İstəyərdim ki, öz təcrübələrinizdən də gənc mütəxəssis olaraq mənimlə bölüşəsiniz. Çünki öyrətməyi sevdiyim qədər, öyrənməyi də çox sevirəm. Belə insanları dinləmək həqiqətən mənə çox ləzzət eləyir. İstəyərdim ki, təcrübələrinizi məndən paylaşasınız.
Arada nəbzi yoxlamaq üçün suallar da verəcəm. İstəyərdim ki, siz də belə deyək. Artta yazılar gedir, nəsə oxuya bilmirəm. Fikrim yayınır. Amma istəyərdim ki, sual-cavabda səsli şəkildə mənimlə bərabər fikirlərinizi bölüşəsiniz. Bu məni həqiqətən çox sevindirər. Gələk təlimimizin mövzusuna. Autizmə fərqli baxış. Belə bir sizdə fərqindəlik yaratmaq üçün sual vermək istəyirəm ki, düşünəsiniz ən azından təlim boyunca. Autizm həqiqətən mi fərqlilikdir? Yoxsa hər uşağın özünə məxsus xarakterik inkişaf sürəti, orqanizmasının fərqliliyi, xarakter keyfiyyətlərinə görə bir-birindən fərqlənir. Qeysəriyyə doğuşun daha çox yayıldığı bu dövrdə ailələrin hekayələrinə nəzər salsaq, konsultasiyalarda olsun və yaxud da acı bir ailə ilə söhbət edirsən, autizmli övladı var. Sual versən ki, uşaq necə doğub, qeysəri yoxsa təbii doğuşundan? %80% ailə hekayəsində buna rast gələcək ki, təbii doğuş yox, qeysəriyyə doğuşundan doğulub. Kənd şəhər oranına baxsaq, şəhərdəki oran kənddəki olan belə deyək, payız nisbətinə gəlsək, 25 qat şəhərdə olan autizm uşaqların sayı kəndlərə nisbətən daha çoxdur. Və nə hikmətsə, 90% uşaqlar 14-24 aylığına qədər bu uşaqlar normal inkişaf tempi ilə gedir, amma 14-24 aylığından sonra birdən-birə geriləməyə başlayır. İnkişafında müəyyən fərqliliklər başlamağa başlayır. Həqiqətən sual yaradacaq birdən bir hadisələrdir bunlar. Nədən autizm həqiqətən mi bir fərqlilikdir, yoxsa bunun sonunu bildiyimiz bir sosial vəziyyətdir? Bu da ayrı bir sualdır. Elə dediyim kimi, 1975-ci ildən 5000-də 1-dirsə, artıq 2024-cü ildə bu rəqəm 36-da 1-dir. Yəni, bu sualları bir düşünmək lazımdır ki, nədən bu yayılmağa doğru gedir? Bunun səbəblərini açıqlayacağım irəliləyən dəqiqələrdə. Əslində autizm nədir desək, hamımız çox məlumat veririk. Bunu çox çürütmək istəmirəm, daha çox fərqli məlumat da vermək istəyirəm. Autizm nədir? Sözəl və sözəl olmayan ünsiyyətdə çətinliklərlə müşahidə edilən nevroloji və inkişaf olunsudur. Autizmli uşaqlarda müşahidə olunan tipik göstəricilər var. Məsələn, ad reaksiya yoxdur, göz təması qurmur, takıntılı olurlar. Hə, düzdür, təməl səbəb sosiallıq və ünsiyyətdə olur. Bu insanlar Bu uşaqlar ümumiyyətlə həm yaşları ilə oynamaqdan qaçırlar, ümumiyyətlə oynamağı bacarmırlar çoxsu. Düzən takıntıları var, rutinləri çox sevirlər, rutin takıntıları mövcuddur. Təkrarlayan stereotip hərəkətləri mövcuddur. Məsələn, qanat çırpma, əl çırpma, önə arxaya sallama kimi bir sıra stereotip hərəkətlər mövcuddur. Ümumiyyətlə, bu uşaqlar oyuncaqları da öz qaydasına görə oynamırlar. Məsələn, acı bir maşın versək, normal uşaq maşını, normal inkişaf göstərən uşaq maşını bunu sürəcəksə təkərlərin üstündə, bu uşaqlar bir sıra üzə düzəcək və yaxud fırladıq təkərlərinə baxacaqlar. Hə, bir də fırlanan cisimlər çox maraqları olur. Məsələn, saatlarla acı uşağı görə bilərsiniz ki, paltaryona neçə saatdan oturub baxa bilir. Nəinki autizmli uşaqlar, düzdür, autizmli uşaqlara davranış problemləri çox olur. Bu davranış problemlərinin altında yatan təməl səbəblər də var. Əslində bu normal uşaqlar göstəricilərinə görə heç də fərqlənmir. Normal uşaqlarda hansı davranış problemləri varsa, autizmli uşaqlarda da bu eynidir. Yəni, altında yatan təməl səbəb eynidir. Bir uşaqda davranış problemləri nədən olur? Bunun ilkin səbəbi diqqət çəkmək istəyidir. Bir uşaq davranış pozuntusuna əl atırsa, yəni sərhəddən kənara çıxırsa, ilk səbəb diqqət çəkmək istəyidir. Və yaxud istədiyini əldə etmək üçün kapriz göstərir, aqressiya göstərir, davranış pozuntusuna əl atır. Və yaxud, məsələn, bu yaxınlıqda başıma gələn hadisədən danışsam, bir valideyn yazıb sosial şəbəkədən ki, bəs övladımın 10 yaşı var, atası rəhmətə gedib və bu hadisənin üstündən artıq bir ildən çox keçib, yəni 2 ilə yaxın bir müddət keçib, amma uşaq məni saymır, inadkarlıq göstərir, hətta biz söyüşlər söyməyə başlayırıq. Bunun səbəbi biraz aydınlaşdırsaq, ana dedi ki, bəs atası ölüb, yəqin ki, bundan dolayıdır. Düzdür. Posttravmatik stres sonrası olur belə hadisələr ki, uşaqda davranış pozuntusu rast gəlinə bilir. Amma biraz dərinə getdik ki, təməl səbəb bu deyil. Ananın öz belə deyək, qaynatası qaynası ilə problemi var. Yəni ailə daxili münaqişə bu uşaqda da
fəslini göstərməyə başlayıb. İstər-istəməz ana o aqressiya ilə dolur, gəlir acıqlı uşaqlardan çıxardır və uşaq da başlayır davranış pozuntusu göstərməyə. Və ailədaxili münasibətlər də əslində uşaqların psixoloji sağlamlığına çox böyük təsir göstərir. Və yaxud ən yayılmış hadisələr, daha doğrusu səbəblərdən biri olsa, rol modelin doğru olmaması. Uşaq düzgün rol model seçə bilmir. Valideyn, məsələn, uşaqdan tələb etdiyi şeyi etmir, amma uşaqdan gözləyir ki, o şeyi düzgün etsin. Axı valideyn özünə baxmalısan. Birinci, sən o hərəkəti edib uşağa rol model olmuşsanmı ki, uşaqdan da eyni hərəkəti gözləyirsən? Yəni, burada rol model olmaq çox böyük əhəmiyyət kəsb edir ki, uşağa nəsə öyrətmək üçün. Əslində autizm nədir? Əslində autizmi yaradan bir sıra səbəblər var. Bunları kateqoriya halında sayacağım. Elə ilk səbəb epigenetik səbəblərdir. Epigenetik səbəb dedikdə nəyi nəzərdə tuturuq? İrsiyyətlə heç bir əlaqəsi yoxdur, amma genetikaya təsir edən səbəblər var. Genetikaya təsir edən səbəblər nə ola bilər? Məsələn, ilk məsələn ola bilər adi tərə qarşı tərə əleyhinə istifadə etdiyimiz deodorantlar, tərə əleyhinə, bədən spreyləri. Bunların içində alüminium var. Alüminium duzlu birbaşa genetikaya təsir edir. Bu da genlərimizin dəyişməsinə səbəb olur. Genlər də birbaşa olaraq atadan gəldiyi üçün artıq bu uşaq, gələcək uşağın sağlamlığına da birbaşa təsir göstərəcək. Adi istifadə etdiyimiz tualet kağızlarının içində də alüminium var. Bu alüminium birbaşa bədəndən qana sovrularaq birbaşa genlərə təsir edir. Və nəinki autizmi, digər bilmədiyimiz xəstəliklər meydana gətirir. İkincisi, çevrəsəl faktorlardır. Elə ilk sual vermişdim ki, kəndlərdə nə üçün bu 25 qat daha azdır autizm olma ehtimalı? Çevrəsəl faktorlarla bağlıdır. Çünki artıq şəhərimizdə nəfəs almağa hava yoxdur, çox çirklidir. İstər qidalarımız olsun, sonidir. Keçən dəfə şok olmuşam ki, düyü alıb gətirmişik, yemək bişirəcəyik. Düyü qaynamır. Sən demə, adi marketdən almışıq. Düyü qaynamır. Neçə saatdan qaynayır, qaynamır. Sən demə, plastik imiş. Yəni, yediyimiz zəhərli maddələr. Təsəvvür edin ki, uşaqlar da bu suni maddələrlə böyüyür. Bu da ayrı bir səbəbdir. Genetik faktorlar ola bilər autizmin səbəb. Nəinki autizm, digər xəstəliklərə də, irsdə varsa, irsiyyətdə varsa, təbii ki, uşaqlarımıza da çıxacaq. Ən çox rastlaşdığımız gecikmiş diaqnozdur. Gecikmiş diaqnoz bəzən ola bilir ki, ata-ana öz öhdəsinə götürə bilmir və yaxud özünə sığışdırmır ki, uşağımın autizm əlamətləri var, autizmi deyir, əşi, yox, əyə biraz sağalacaq, mən də belə idim. Nitkiləngi və əşi, mən 6 yaşımda danışmışam. Sən danışmırsan, danışmır, uşağı diaqnostikadan keçir. Bəlkə həqiqətən vacib bir səbəb var. Bu da çox böyük səbəblərdən biridir. Digər bir səbəb uyaran əksikliyi. Bunun Azərbaycan ekvivalentini tapmadım. Uyaran əksikliyi nədir? Daha çox autizmdən qarışdırılır hətta uyaran əksikliyi. Uşağın qıcıqlara qarşı təsirinin olmamasıdır. Qıcıqlandırıcı bizi nə ola bilər? Eşitsel ola bilər, duyğusal ola bilər, görsel ola bilər. Bir sıra səbəblər ola bilər ki, bizi qıcıqlandırsın. Qıcıqlandırıcılara uşaqların reaksiyası olur. Bu nədir? Təməl yapılan səbəb. Təbii ki, ekran. Texnika inkişaf edib, daha çox öz işimizi asanlaşdırmaq üçün uşağı atırıq ekranın qarşısında və gedirik. Məsələn, bu ekran uşağın uyaran əksikliyinə düşür olmasına səbəb olur. Hətta 1943-cü ildə Kanner autizmi kəşf etdikdən sonra Bruno Bettel idi, səhv etmirəmsə, autizm haqqında bir sıra fərziyyələr irəli sürmüşdü Amerikan psixoloqu. O deyirdi ki, soyuducu ana nəzəriyyəsi. Soyuducu ana nəzəriyyəsində deyilirdi ki, autizmin yaranmasına səbəb daha çox ananın analıq duyğusunun olmaması, analıq instinktinin olmaması ilə bağlıdır. Yəni, ana yetərincə qayğısını, sevgisini uşağa ötürə bilmir ki, uşaq artıq autizm olmağa başlayır. Bu nə dərəcədə doğrudur? Hələ də elmi təsdiqini tapmayıb. Belə bir şey yox. Amma həmin dövrə nəzərə alsaq, bu dövrdə anaların həqiqətən psixoloji vəziyyətinə çox böyük təsir etmişdi. Bu tip analara nüsxə edilirdi ki, yəni sən demək ki, yetərincə yaxşı ana deyilsən ki, uşağın autizm olub. Yəni uşaq anaların emosional vəziyyəti sıfır vəziyyətindəydi. Uşaqlarla bərabər analar da çox böyük travmalıdır. Hələ eyni ilə indi də məsələn ekran
çox yerdə eşitmişəm ki, yəni deyilir ki, uşağın autizmisə yəqin ki, ekranın qarşısına çox qoymuşsun. Əslində bunun elmi bir araşdırması hələ də yoxdur. Amma doğrudur. Ekran autizm əlamətlərini daha da sərtləşdirir. Amma autizm yaratmır. Ən azından indi elmi araşdırmalar bunu sübut etmir. Yaxşı olar ki, 0-3 yaşına qədər uşaq ekrandan uzaq olsun və bu dövrə qədər daha çox belə deyək, oyunlar vasitəsilə, ana ilə, istər ata ilə oyunlar vasitəsilə bu belə deyək, ekrandan uzaqlaşdırılsın da bir sözüm. 3 yaşdan sonra isə təməl olaraq 1 saat ekrana baxmaq vaxtı ola bilər. 1 saatdan çox olmamalıdır. Digər bir səbəb ola bilər qidalanma pozuntusu. Məsələn, qidalanmaya daha geniş yer verəcəm autizmdə. Qidalanma pozuntusu bildiyimiz kimi autizmli uşaqlarda daha çox mədə-bağırsaq da problemlər yaranır. Və bunun da təməl səbəbi qidalanma pozuntusu, düzgün qidalandıra bilməməkdir uşaqları. Yəni qidalanmanın həqiqətən birazdan danışacağam, həyatımızda rolu çox böyükdür. İkincisi, daha çox bir sıra səbəblərdən biri valideynlərin məlumatsızlığıdır. Düzdür. Autizm uşaqlarda işləmək üçün mütəxəssislərin daha çox təcrübəyə ehtiyac olması vacibdir. Mütəxəssis seçimi önəmlidir. Amma mütəxəssisdən sonraki mütəxəssis məşğul olur 1-2 saat. Tam belə götürdükdə 6-8 saat məşğul olur. Amma geri qalan saat isə valideynlər məşğul olur. Valideynlərin bu mövzuda təlim alması çox önəmlidir. Valideynlərin məlumatlandırılması, onlara təməl olaraq təlimlərin keçirilməsi çox önəmlidir. Autizmdə qidalanma nə üçün önəmlidir dedim. Qidalanma ümumiyyətlə nəinki autizmli uşaqlarda, hətta normal olaraq bizim də həyatımızda rolu böyükdür. Çünki bizim bədənimiz sistem və bu sistemləri çalışdıracaq minerallardan, proteinlərdən belə deyək, təşkil olunub. Bu minerallar, proteinlər, vitaminlər birindən və ya bir neçəsindən əksikliyimiz olduğumuzdan da bədən artıq reaksiyalar göstərməyə başlayır. Belə autizmli uşaqlarda da, məsələn, görürük ki, autizmli uşaqlarda emosional sfərədə pozulma olur, öz-özünə gülmələr, mənasız hərəkətlər. Əslində bunun birbaşa səbəbi onların qidalanmasından asılıdır. Xüsusilə tək tip qidalanma və çeynəmədə olan problemlər, qida dəyərinin düşük olduğu qidalarla qidalanması çox önəmlidir bu mövzudakı autizmli uşaqların əslində belə deyək, bu qavrayışın açılması, təqlid qabiliyyətlərinin formalaşması üçün qidalanma sistemi çox önəmlidir. Əsasən valideynlərin etdiyi ən belə deyək, başlıca səhvlərdən biri də ondan ibarətdir ki, uşağın çeynəmə qabiliyyəti aşağıdır, amma buna baxmayaraq uşağa o çeynəyə bilməyəcəyi qidanı verir və uşaq çeynəmədən udur. Halbuki o ağızda qidalar daha çox parçalanmalıdır ki, daha sonra mədə düşsün və oradakı minerallar, proteinlər paylansın. Valideyn elə bilir ki, uşaq eləncə udursa, sonra onun mineralları, hər şey parçalanacaq, uşağa fayda verəcək. Bu əksinə də əslində parçalanmır. Bunun heç bir uşağa da xeyri olmur. Əslində bizdə bədəndə hər şeyimiz zəncirvari qaydada düzülüb. Əgər bizim protein belə deyək, qüvvəmiz azdırsa, əzələ sistemində çatışmamazlıqlar yaranacaq. Əzələ sistemində çatışmamazlıqlar yarandıqda bizim böyük motor qabiliyyətimiz, xüsusilə autizm uşaqlarda kiçik motor qabiliyyətimizdə zəifliklər yaranmağa başlayacaq. Qidalanmada ən belə şiddətli şəkildə yox dediyimiz qluten və şəkərdir. Qluten ümumiyyətlə 3 ay bədəndən təmizlənmir. 3 ay bədəndə fırlanır. Biz onu daima qəbul edirik, daima qəbul edirik və Azərbaycanlı olduğunu demədən göstər. Biz düyünü belə çörəklə yeyən adamlarıq. Çörəksiz biz yeməyin dadını almırıq. Əslində mənim üçün də çətindir çörəkdən vaz keçmək, amma öyrəndikdən sonra həqiqətən çörəyin insan bədəninə fəsadları, xüsusilə un məmulatları, makaron olsun və digər məhsullar olsun ki, qluten ümumiyyətlə bədəndən 3 ay müddətində
3 ay heç uzatmağa ehtiyac yoxdur. 3 həftə qlutendən uzaq qalsaq, biz o hərəkətlərimizdəki o dəyişiklikləri, ruh halımızdakı dəyişiklikləri hiss edəcəyik. Qluten desəz ki, nəyə zərəri var? Qəbzliyə səbəb olur, bədəndə şişkinliyə səbəb olur, həzm sistemini zəiflədir və s. Bilirsiniz ki, beyin və beyindən sonra ikinci beyin bağırsaqdır. Bağırsaq fəaliyyətimiz düzgün, mədə bağırsaq sistemi düzgün fəaliyyət göstərmirsə, biz o qida dəyəri düşük qidalarla qidalanırıqsa, artıq bu birbaşa bizim istər psixikamız olsun, istər fiziki vəziyyətimiz olsun təsir eləyəcək. Həm də qluten uşaqlarda morfin etkisi yaradır. Uşaqlar bir də görür ki, avtizmli uşaqlar daha çox olur. Xüsusilə diaqnostikada uşaqların belə qolunu çimdikləyirlər ki, görə ağrıya reaksiyası var mı? Əslində bunun hamısı şəkər və qlutenin əsəridir ki, uşaq ağrıya reaksiya vermir, sıfır reaksiyadır. Uşaq gedir başını divara vurur. Normal uşaq olsa ağırmalıdır, başını divara vurursansa. Amma ağrı hiss olmur. Bu da təbiidir ki, şəkər və qlutenin zərərlərindəndir ki, uşaq ağrı hissini hiss etmir. Və morfin etkisi var. Əslində müşahidə etsəz, o ağlayan uşaq olsun və yaxud yerində durmayan uşaq olsun, o gluteni versək, çörək versək, uşaqdan daha xoşbəxt olmayacaq. Sakit olacaq, uyumcul olacaq, çox da xoşbəxt olacaq həmin uşaqlar. Bəs şəkərin həyatımıza necə bir təsiri var? Əslində sual vermək istəyirdim ki, sizin fikirləriniz çox önəmlidir mənim üçün. Ki, sizin fikrinizcə ən şəkərli içkilər hansılardır? Kiminsə bir səsi var mı? Ən şəkərli içkilər diye sual versem, kimler hansı versiyalar diyer? Ve sesli şekilde de diyebilirsiniz. İş orasındadır ki, yegane bütün səsləri bağlayıb, heç kəs səs aça bilmir. Və iş orasındadır ən pis tərəfi. Bağlamağı bacarım, ümumi səsləri aça bilmirəm. Kim istəyirsə əl işarəsi qaldırsın, mən sevə-sevə səsini açacağım. Aha, Kemal. tamam. Aktifli. Aha, limana. Sazımız kola. Rahat. Kola, şirə, limonad, Meyve şirin. kahkaha. Əslində birinci yerdə koladır. Belə deyək, şəkər faizinin çoxluğu ilə kolana hər kəs, əslində hamı düz deyib burada. Meyvə şirələri ümumiyyətlə mütəxəssislərin dediyinə görə bir meyvəni yemək daha sağlamlıqdır ki, şəkər faizi olaraq nəinki o meyvənin sıxılmış halını içmək. İkincisi portağal suyu təəssüflər olsun ki, dondurma, o da şəkərlidir. Amma neyniyə? Yayın vazgeçilməzdir də dondurma. İkinci yerdə portağal suyudur. Portağal suyunda koladan sonra ikinci ən şəkər faizi. Bəli, kola ən şəkərlidir. Koladan sonra portağal suyudur, hansı ki şəkər faizi olaraq daha çoxdur. Bir də meyvə qurumuşları ki var. Düzdür, faydalıdır, amma şəkər faizinə görə daha çoxdur. Mədinə xanım, portağalın təbii şirəsi yoxsa ki, siz alınmanı nəzərdə tutursunuz ki, daha çox şəkərlidir? Alın olunmur, amma portağal şirəsinin özü şəkər faizinə görə çoxdur. Ona görə meyvəni tam halda yemək daha faydalıdır, nəinki şirə halında. Təbii ki, şirəsini də içmək çox faydalıdır, amma tarazlamaq lazımdır qida səviyyəsini ki, şəkər faiziniz yüksəlməsin. Şəkər faizin yüksələrsə nə olacaq? Autizmli uşaqları kənara qoydum. Hələ ki bizim özümüzdə belə, nəinki autizmli uşaqlarda. Diqqət yayılması, fokuslana bilməmək, odaklana bilməmək, hiperaktivlik. Məsələn, uşaqlarda görürük ki, bir yerdə durmurlar. Hər biri, belə deyək, hiperaktivliyin səbəb olmasına təməl səbəbi şəkərdir. Mən tipik uşaqlarla da çalışmışam hansı bağçada. Mənə autizmli uşaqlarla bizdə məsələn sistem elədir ki, PEM sistemində 5-6 uşaq olur. Bağça sistemi rejimindədir. Onların sosiallığı və ünsiyyəti cəhətdən. O bağça autizmli uşaqlar da bağça rejimində işləmək daha rahatdır. Çünki qidalanma rejiminə riayət edirlər bu uşaqlar. Hamısının alqısı, kavraması açıqdır. Amma bu bağçada, normal bağçada çalışdığımda dəli olmuşdum mən. Çünki bu uşaqlar o qədər hiperaktiv idilər ki, yerində durmur. Ondan sonra əslində motivasiyam düşmüşdü uşaqlarla çalışmağa. Çünki əslində bu valideynlərin uşaqlara davranış formasını qeyd etmək istəyirdim. Bu normal uşaqlarla çalışmaq autizmlərdən daha çətindir. Çünki normal uşaqlarda
Valideyn elə bil ki, uşağın normal nevroloji və inkişafi cəhətdən yaxşıdırsa, artıq başını boş buraxır, ata da ana da işləyir, onun tərbiyəsində nə sərhədlər qoyulur, uşaq elə bil ki, ağlamaqla kaprizli hərəkətlər etməklə istədiyini əldə edə bilər. Amma bu belə deyil, valideynlər burada boşluq buraxır ki, uşağın psixi olaraq sağlamdırsa, eyb yox. Amma bu doğru bir şey deyil əslində. Ona görə əslində normal uşaqlarla çalışmaq daha çətin gəlir, nəinki autizm uşaqlarına. Sözümün canı şəkər xüsusilə un məhsullarında da daha çoxdur, meyvə şirələrinin tərkibində də daha çoxdur. Bir də trans yağlarıdır, hansı ki paketlənmiş qidalar ki var. Məsələn, paketlənmiş şirələr ki var, onlar ümumiyyətlə tövsiyə olunmur, tərkibi bilinmir nədir. Hələ düzdür, nə qədər o, təbii yazılsa da, amma içinə nə qatqı maddəsi vurduqları bəlli deyil. İçəcəksə təbiisini içmək daha yaxşıdır. Trans yağlardır. Trans yağları da paketlənmiş qidalar. Uşaqlar düzdür, çox qəbul edir. Xüsusilə autizmli uşaqlardan bunu uzaqlaşdırmaq lazımdır. Həkimdə trans yağı var. Trans yağı da uşaqlarda bir sıra fəsadlara gətirib çıxardacaq. Bunlardan biri elə qaraciyərə zərər verəcək, hormonal balansı pozacaq, artıq pillənmə, obeziteyə səbəb olacaq, hiperaktivliyə səbəb olacaq. Və indi ən çox müşahidə etdiyim erkən ərgənlikdir ki, hansı ki uşaqlar vaxtından əvvəl ərgənliyə, yeniyetməliyə girirlər. Ona görə trans yağlı, yəni paketlənmiş məhsullardan uzaq durmaq lazımdır. Autizmli uşaqlarda bir digər məsələ əslində təlim məsələsidir. Təlim dedikdə çox geniş mövzudasında təlim. Təlimin dörd divar arasında keçirilməsi də normal deyil, doğru deyil mənə görə. Çünki biz uşaqlıqda olarkən heç vaxt mən şəxsən mən xatırlamıram ki, kimsə mənim arxamca bütün kartla rəngləri öyrətməyə çalışsın və yaxud da ağacı kartlarla mənə öyrətməyə çalışsın. Bu əslində doğru bir şey deyil. Ona görə uşağın dörd divar arasında təlim olmasına qəti qarşı biriyəm. Ən azından dörd divar arasında təlim alırsa, çölə çıxdıqdan sonra ictimai yerlərdə də təlimin davam etməsi çox mühüm şərtlərdən biridir. Təlim verilmədən öncə də uşaqların təlimə hazırlığı yoxlanılmalıdır. Təlimə necə hazırlanmalı? İlk öncə, məsələn, əgər autizmli uşaqlardan söhbət gedirsə, autizmli uşaqlarda qavraş açıq deyilsə, qavrama xüsusilə bir sıra mərkəzlərdə müşahidə etmişəm ki, uşağın qavrayışı açıq deyil, amma onlara aboterapiya, belə deyək, komandalar verməkdən nələrsə etdirməyə çalışırlar. Bu çox əslində səhv addımdır. Uşaq əzbərciliklə heç nə öyrənmir. Qavramaqla, dərk etməklə, başa düşməklə öyrənir. Ona görə uşağın qavrayışlı şəkildə öyrənməsinə çox böyük əhəmiyyət vermək lazımdır. Bunun üçün də xüsusi qidalanma rejimi, yəni valideyn müşahidə etməlidir ki, övladım düzgün qidalanırmı? Xüsusilə müşahidə etməlidir övladım ki, hansı qidalar onun orqanizmasına düşür, hansı qidalar düşmür. Məsələn, normal qidalanmadan sonra bir uşaq, nəinki uşaq, böyük də hətta iki yumruğumuz qədəri ilə qidalanma qəbul etməliyik, gündə 3 dəfə. İki yumruğu qədər bizim normamızdır. Bundan artığı artıq normal deyil. Çox qəbul etməməliyik. Hər şeyin həddi var. Və bu həmin doğru qidalanmadan sonra artıq uşaqların qavrayışları açılmağa başlayır. Ümumiyyətlə, hər bir normal təlim uşağın haqqı olduğu qədər normal təlim vəziyyətinin alandırılması da psixoloqun haqqıdır. Uşağın qavrayışı yox, uşaq düzgün qidalandırılmır, havalıdır, öz aləmindədir. Bu uşağı gətirib mütəxəssisin qarşısında otuzdururlar ki, sən buna nələrsə öyrətməyə çalışmalısan. Bu çox doğru bir şey deyil. Birinci olaraq bunun qavrayışı açılmalıdır. Bir də nəyə qarşıyam? Düzdür, aboterapiya müxtəlif davranış pozuntularının korreksiya edilməsində əhəmiyyəti böyükdür. Amma autizmli uşaqlarda bunu mən yaxşı görə bilmirəm. Sanki pultlu maşın rolu oynayır və yaxud Pavlovun iti ilə olan münasibəti yadıma düşür ki, hansı ki uşaq susuzluğundan yanır. Hətta elə bir uşağı müşahidə etmişdim ki, uşaq susuzluğundan ölür. Kimsə komanda verməlidir ki, o uşaq o suyu götürüb içə bilsin.
Çünki komandasız bu uşaq hərəkət etmir. Halbuki normal uşaq susuzluğundan yanırsa əgər, qarşısında su varsa qaçıb o suyu içəcək. Yəni biz də olsaq susuzluğundan yanırıq, siz gəlin suyu içməliyik. Amma bu uşaqlar o qədər komandalara öyrəşmiş olur ki, artıq komandaya bağlı olduqları üçün, öz həyat fəaliyyətləri üçün olan şeylərdən belə vaz keçirlər və olur bu da, yəni pırtı maşır olur ki, komanda verməmiş artıq bu işi görə bilməz. Və autizmli uşaqlarda valideynlərinin daha çox istəyi ondan ibarət olur ki, normal uşaqlar kimi fəaliyyətə davam etsin. Normal uşaqlar, yəni öz yoldaşlarına çatsın təlim səviyyəsinə görə. Valideynlərin ən böyük arzusu bu olur. Amma fikirləşmək lazımdır ki, normal uşaq ayda 160 saat təlim görürsə, bu tip uşaqlar ayda 32 saat ancaq təlim görür. Və 32 saat təlim görən uşaq 160 saat təlim görən uşaqla müqayisə olunsa, sizcə çatmağı, yəni absurd bir şeydir də. Bunun üçün ilk olaraq valideyn bir dönüb baxmalıdır ki, getdim mütəxəssisin yanına uşağa atdım. Sə o ona öyrədəcək, dedim vicdanını rahat etməklə uşaq yəni qabağa getməyəcək, önə getməyəcək. Dediyim kimi mütəxəssis sadəcə 30-40 faizini köməklik göstərəcək və sizdə fərqindəlik yaratmağa çalışacaq. Qalan faizi isə uşaq valideynlə və yaxud valideyn rolunda olan obrazla, yəni rol modellə olacaq. Valideyn birinci olaraq araşdırmalı və özünü inkişaf etdirməlidir ki, artıq uşaq da öyrənsin və belə deyək, evdə də o təlimi davam etdirə bilsin. Bizim bəlalarımızdan biri odur ki, ailələr daha avtoritardır. Mənim valideynlərimin özü çox avtoritar tipi olub. Bu qorumacı ailələr ki var, uşaqların xüsusilə autizm uşaqlara çox pis təsir eləyir. Bəs qorumacı valideynlərin uşaqlara nə kimi mənfi cəhəti olacaq? Ki, bu tip uşaqlar təbii ki, özgüvənsiz olacaq, istəklərini dilə gətirə bilməyəcək, aşırı duyğusal olacaqlar və xüsusilə autizmli uşaqlarda artıq qorumacı ailə olduğundan komandalara öyrəşmiş bir uşaqlar olur. Bu da təbii ki, uşaqların belə deyək, gələcək inkişafına çox böyük mənfi təsir buraxacaq. Ona görə biraz uşaqlara belə deyək, demokratik yanaşmaq lazımdır, autizmli olsa belə. Həssas yanaşmaq lazımdır. Asanda öyrəşdirməmək lazımdır. Məsələn, uşağın birbaşa çeynəmə qabiliyyətinin aşağı olmasının tək səbəbi deməyək, ən mühüm səbəbi deyək, valideynin daha qorumacı olmasıdır. Uşaq gəlir, 5 yaşı var, bu uşaq kürəklə qidalanır. Aman uşağın qidalana bilməz, boğazında qalar. Bu uşağa sən öyrəşdirmirsən kürəyə, əlbəttə ki, bu uşaq əti çeynəməkdə çətinliyi çəkəcək. Yəni bu uşağı bədbəxt eləyən sənsən. Uşağı biraz boş buraxmaq lazımdır ki, belə deyək, problem həll etmə bacarığına da mənsub olsun. Daim onun arxasınca getdikcə, arxasında qaçdıqca, aman nəsə olar dedikcə, çox irəliləməkdən daha çox geriləməyə doğru gedir. Və autizmə fərqli baxışın mahiyyətini yekunlaşdırsaq, ümumiyyətlə hər bir uşaq fərqlidir. Nəinki autizmli uşaqlar. Doğrudur, autizmli uşaqlar fərqlidir. Amma təkcə belə deyək, inkişaf sürətinə görə biraz fərqlidir. Çünki normal inkişaf göstərən uşağa bir iki dəfə başa saldıqda başa düşəcəksə, bu tip uşaqlara biraz səbir göstərmək lazımdır ki, bir sözü iki dəfə yox, ən azı bir dörd beş dəfə demək lazımdır ki, başa düşsün. Amma inanın ki, o düzgün qidalanma rejimi qurulduqdan sonra uşaqların həyatları o qədər dəyişir ki, artıq qavrayışlara açılır, başa düşməyə, hər şeyi anlamağa çalışırlar. Düzdür. Bu tip uşaqlarda eholalya daha çox olur, deyiləni təkrar etmək. Amma bu eholalyanı daha çox onun müsbət tərəfinə də çəkmək olar ki, uşaq bunu dəfələrlə təkrar edir. Məsələn, yemək, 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 yemək. Artıq bu eholalya sayəsində başqa sözləri buna öyrətmək olar ki, bu təkrar eləyə-eləyə qavrasın beynində. Eholalyanı bu cəhətdən pozitiv yönə çəkmək olar. Əslində, eholalyanı məhv etməyin səbəbi onda olacaq ki, uşağa yaxşı olar ki, isə bu sözləri təkrar etdikdə fikir verməmək lazımdır. Elə davranış pozuntusu olduqda da
Davranış pozuntusu olduğu zaman da bu eləmə, olmaz, yaxşı bir şey deyil demək yerinə həmin o mənfi xüsusiyyəti görməzdən gəlmək daha onlara yaxşı təsir eləyəcək ki, artıq onlar hər hansı bir müsbət hərəkət etdikdə onları biri motivasiya etmək, onların bu davranış pozuntularının sönməsinə gətirib çıxardacaq. Və sonda onu demək istəyərdim ki, hər bir uşaq fərqlidir, nəinki autizmli uşaqlar. Ona görə bu tip uşaqlara fərqli yanaşmaq, onları cəmiyyətdən inteqrasiya, belə deyək, ayırmaq, təcrid etmək yaxşı bir şey deyil. Ona görə cəmiyyətə inteqrasiya etmək üçün gərək çalışaq, belə deyək, həssas yanaşaq bu tipli uşaqlara və heç də heyfislənməyək ki, valideynlər məsələn çox heyfislənir ki, uşağın autizmdir, bu əsgəriyə gedə bilməyəcək, öz üçün özü görə bilməyəcək. Valla çox da yaxşı sönür onun əlamətləri. Hətta 90%-ə qədər deyə bilərdim ki, 99%-ə qədər sönə bilir. Hətta Charles Darwin'in özü autizm sindromlu olub, Einstein belə autizm sindromlu olublar. Ona görə bu dahili səviyyəsinə çatan insanların hər biri autizmli olublarsa və bu zirvəyə gəlib çatıb nəyisə kəşf edə biliblərsə, heç də bu uşaqlara barmaq arası baxmaq doğru olmaz. Hətta deyərdim ki, bizlərdən belə üstün gənclər və yetkinlər olacaqlar, ola bilərlər. Buna görə daha həssas yanaşmaq lazımdır. Həqiqətən də biz standart öyrəşmişik bəzən autizmdən bağlı məlumatlara. Bugün daha yeni məlumatlar və maraqlı məlumatlar əldə elədik sizdən. Baxın, Mədinə xanım, ümumiyyətlə bunu dəqiqləşdirmək istəyirəm. Düzdür, mən atipik uşaqlarla ümumiyyətlə işləmirəm. Daha çox gücü vermişəm bu tərəfindən məlumatlanmağa, işlədiyim sahəyle. Ümumiyyətlə bir valideynin 4-5 yaşında övladı hələ də autizmdən əziyyət çəkirsə və onlar davamlı getmirlərsə psixoloq yanına, korreksiyaya falan da yəni. Sağalma ehtimalı var öz-özlüyündən, yəni valideyn də məşğul olmuş və bayaq dediyiniz gözləyir ki, keçəcək nə vaxtsa düzələcək bunlar belə helə. Necə məsləhət görürsünüz? Yəni hər valideyn aparmalıdır psixoloqun yanına uşağını, autist uşağı. Yaxşı olar ki, mütəxəssis baxış keçirsin. Əslində aparmağı daha yaxşıdır mütəxəssis yanına. Amma öz sözünə keçər deyə bir şey yoxdur. Biraz inkişaf yolu çətindir. Çətin olduğu qədər biraz da səbr lazımdır. Yaxşı olar ki, o əlindəki şəraitdən istifadə edib ən azından şərait daxilində uşağı kömək etməyə çalışsınlar. Baxın, bu yeni məlumat oldu. Düzdür, qeyd elədiniz ki, təsdiqlənməyib. Hansı ki, valideynin emosional olaraq uşağı tək buraxmasıdır. Yəni, ana olaraq, məsələn, onunla məşğul olmaması, duyğularını ödəməməsi, duyğusal ehtiyacını. Belə bir fikir meydana çıxır ki, ona görə ana olmadan öncə maddi baxımdan bir yana psixoloji baxımdan baxmaq lazımdır ki, düşünmək lazımdır. Mən ana olmağa hazıram mı? İndi hər kəsən ailə quran kimi təbii ki, hər kəsin ana olmaq haqqı var. Amma yenə də bir əvvəldən düşünmək çox gözəl olar ki, hal-hazırda bu psixologiyayla ana olmağa hazıram mı? Çox insan hazır deyil həqiqətən. O psixologiyayla o uşağı yetişdirir, ondan düzgün vaxt ona ayıra bilmir, ödəyə bilmir ehtiyaclarını. Bir də siz danışdıqca bir neçə qeydlərini götürmüşəm. Məsələn, siz dediniz, uşaqları sərbəst buraxmaq daha yaxşı olar. Məsələn, mənim o hələ büxtələşməmiş vaxtlarıma mənim ilk övladım düşür və onda çox qoruyucuydum. İkinci övladımda artıq bütün bunlardan məlumatlı olduğum üçün daha sərbəst şəkildə böyütmüşəm və ikisini hal-hazırda müqayisə edəndə həqiqətən gözlə görüləcək dərəcədə fərq var. Nə də böyük oğlumun necə anaya ehtiyacı olduğunu, məsələn, istənilən bir qərarda ananın dəstəyini gözlədiyini görürəm. Amma yenə də məlumatlı olduğum üçün az çox öhdəsindən gəlməyə çalışıram, istiqamət verməyə çalışıram. O öz yerində, amma həqiqətən də avtoritarlıq və qoruyuculuğun nə qədər uşaqlarımıza təsir elədiyini görürük. Bilə. Hani olmasaq da demokratik olmağa çalışmaq daha yaxşıdır. Nəinki avtoritar. Bəli. Düzdür. Belə, mövzuyla əlaqəli kimin nə sualı varsa əl işarəsi də qaldıra bilər. Çatda da. Aa, burada çatda bayaq bir sual var idi Mədinə xanım. Onu sizə ünvanlayım. Deməli, bir xanımımız yazmışdı. Nə yazmışdı? Deyək, mən gedim yuxarı.
Tamamlar. 6. sınıf iki şagirdimiz autizm sindromudur. Maraqlıdır ki, onlar bir-birinə çox yaxındılar. Sanki daha yaxşı başa düşürlər bir-birlərini. Düzdür. Əslində mən işlədiyim sahədə də 5-6 belə deyək, autizmli uşaqlardır. Hansı ki bu uşaqlar bir-birindən öyrənməyə, ümumiyyətlə nəinki autizm uşaqlar, uşaqlığımıza nəzər salsaq biz özümüz də, yəni uşaq uşaqdan öyrənər. Əslində bizim PEM sisteminin əsasında da bu yatır. Uşaq uşaqdan öyrənər prinsipi. Uşağı hansı bir reabilitasiya mərkəzində bir küncə sıxışdırıb stol qırağında bir saat yaşıl, yaşıl, yaşıl və ya qırmızı, qırmızı, qırmızı deyib öyrətməkdənsə, bizə heç kim məsələn yaşıl, qırmızı deyib öyrətməyib. Biz təbiətdən öyrənmişik. Uşaq kağızda məsələn ağacı tanıyır, amma həyətə çıxır ağacı tanımır. Yəni bu şəkildəkini tanımır, amma realdakini tanımır bu uşaq. Yəni bu qapalı məkanlarda belə deyək, tək uşaqla məşğul olmaqdansa, qrup daxilində xanımın dediyi kimi uşaq uşaqdan öyrənəndə daha rahat qavrayır, daha belə deyək, o bilikləri möhkəmlənir. Ona görə qrupla təlim daha faydalıdır, nəinki belə individual təlimlərdən. Hətta bu təkbətək uşaqlarla məşğul olmaq sırf autizm uşaqlarda travmaya belə səbəb ola bilər. Ona görə elə qrupla təlimlə məşğul olmaq onların daha tez öyrənməsi, daha cəmiyyətə tez inteqrasiya olması üçün daha faydalıdır. Aha, aydındır. Deməli, Mədinə xanım, belə sualımız da var. Deyirlər ki, autizmli uşaqları bağçaya qoymaq olmaz, uşaqlara ziyan verə bilər. Düzdür, özüm psixoloqam, bu barədə bilirəm, amma Mədinə xanımın da fikrini bilmək istəyərdim. Üzür. Bağçaya qoymaqla bağlı. Sual tapa bilmədim mən. Hə, Bir də deyək. yuxarıda. Autizmli uşaqları bağçaya qoymaq olmaz deyirlər. Uşaqlara ziyan verə bilər. Nə dərəcədə doğrudur? Mədinə xanımın fikrini öyrənmək istəyirəm. Bu məncə heç doğru deyil. Nə üçün autizm uşaqları digər uşaqlardan təcrid edək? Əgər bu uşağın qavrayışı açıqdırsa, düz de çox yerlər götürmür sırf autizm sindromu olduğu üçün. Amma ən azından bu autizmli uşaqlar üçün açılmış bağça tipli reabilitasiya mərkəzləri mi deyək? Məncə azdır belə tip yerlər. Belə tip vicdanlı yerlər daha çox. Çünki elə bir sahədir ki, çox belə deyək, vicdansızlarla doludur deyək, istifadəçilərlə doludur. Ona görə məncə heç bir problem yoxdur. Niyə də bağçaya getməsin digər uşaqlar kimi? Hətta belə normal atipik uşaqların tipik uşaqlarla eyni yerdə inteqrasiyası uşaqlara daha çox şey öyrədər. Çünki bu uşaqlar öyrənməyə meyillidir. Sağlam uşaqlardan hərəkətlərini mənimsəyəcək, nələrsə öyrənəcək. Bu çox faydalı olacaq. Hər iki halda görmüşəm, qeyd elədiyiniz kimi bağçaya qəbul olunmayan uşaq da görmüşəm, bağçaya gedən uşaq da görmüşəm, autizmlidir. Amma yenə də övladının səhhəti üçün narahat olan valideyn də görmüşəm ki, məsələn, orada özünü idarə eləyə bilməz, özünü vurar yerə. Autizmli uşaqlarda var da elə bir simptom deyəsən, özünü başını vurmaq harasa, özünü yerə atmaq kimi şeylər. Harasa dəyər başı. Ona görə belə valideynlər tanıyıram, yəni göndərmirlər bağçaya, amma gedənlərin də fərqini görmüşəm uşaqlarla birgə. Əslində normal uşaqların eyni bağçaya getməsi inkişaf baxımından, sürət baxımından çox önəmlidir. Hətta bəzi yerlər var, hazırda da var. Sırf autizmli uşaqlar üçün də əslində reabilitasiya mərkəzi adı ilə. Uşaqlar hətta yatılı belə qala bilir həmin yerlərdə. Bu uşaqların bir-biri ilə davranış problemləri olmağına baxmayaraq, bunların əslində bir mənfi xüsusiyyəti də var. Əgər siz düzgün belə deyək, diaqnostikadan keçməyiblərsə, yoxlanışdan keçməyiblərsə, bu həmin uşaqlar davranış pozuntuları bir-birindən öyrənirlər, inkişafları irəliləməkdənsə daha da geriləməyə başlayır. Əslində burada mütəxəssisin belə deyək, öhdəliyinə daha çox məsuliyyət düşür ki, artıq uşaqların o davranış problemlərini söndürə bilsin. Ən azından davranış problemləri olan uşaqları başqa bir qrupa sala bilsin. Nəinki bunların hamısı bir yerdə. Ən azından uşaqlar o normal davranışı olan uşaqlardan örnək götürməlidir. Nəinki belə. Təəssüflər olsun, belə yerlər də var.
Amma yenə də normal uşaqlarla getməyə daha çox faydalıdır öyrənmələri baxımından. Deməli, baxaq nə yazılıb burada. Bizim məktəbdə inklüziv təhsil təlim mərkəzi var. Orada autizmli uşaqla məşğul oluruq. Nə gözəl. Xüsusi otaqda və autizm uşaqlar üçün vəsaitlər var. Məncə düzgün deyil, digər uşaqların psixikasına mənfi təsir göstərir. Onlar həm də seçicidirlər, sevgi şərtdir. İndiki təhsildə bu uşaqlar normal uşaqlarla birgə öyrənilməlidir. Nəsə deyirdiniz, Mədinə xanım? Mədinə xanım, kəkələməklə bağlı mövzularda işləyirsiniz, yoxsa necə? Təkəlmə daha çox belə deyək, logopedik danışma terapistləri çalışır. Əslində düzgün belə deyək, protein səviyyəsi böyük qidalarla qidalandıqda əzələ sistemimizlə bağlı da kəkələmədə. Belə deyək, qidalanma və biraz da doğru mütəxəssislərlə çalışdıqda kəkələmə problemi də yəni aradan qalxa bilər uşaqlarda. Düzdür, mənim sahəm deyil. Çünki mən danışma terapisti deyiləm, psixoloqam. Amma yaxşı olar bu üzrə sahədə çalışan Burada terapist. Süleyxan Hanım qəşəng qeyd edib, tərbiyəçi müəllimlərin autizmli uşaqlarla işləmək metodikası olmalıdır, əgər digər uşaqlarla birlikdədirsə. Bəli, əlbəttə. Xüsusi yanaşabilsin deyə. Onlar da cəmiyyətin bir üzvüdür, cəmiyyətə inteqrasiya etməliyik. Cəmiyyətin inteqrasiyadan söhbət düşmüşkən, Fransada belə bir yer var. Hansı ki park açılıb ki, autizmli uşaqlar burada belə deyək, əylənə bilsin. Çox kommentləri oxuyuram müşahidə üçün. Yenə müşahidə qismində baxıram ki, valideynlər çox yazır ki, nə yaxşı ki, kaş ki Azərbaycanda da belə bir şey olsun. Əslində autizmli uşaqları belə təcrid edib onları xüsusi bir park açmaq nə dərəcədə doğru ola bilər ki? Əslində onları təcrid etmək, biz inteqrasiyaya çalışırıq, təcrid etməyə yox. Ona görə məncə təcrid etmək doğru deyil. Kəmalə xanımın sualı var. Səsini açaq, sualını səsləndirsin. Yəni fikri ya da sualı əl işarəsi qaldırır. Buyurun Kəmalə xanım, dinləyirik sizi. Axşamınız xeyirli olsun. Axşamınız xeyir. Axşamınız xeyir. Mənim bir şüarım var. Həmişəki kimi möhtəşəm təlim. Çok sağ olun. Orada fikirlərini bildirirlər ki, autizm spektr pozuntulu uşaqların sağlam uşaqlarla yəni bir qrupda olması. Bu bəzi hallarda olur ki, misal üçün autizm spektr pozuntusu olan uşaqların Kanner sindromda olanlar hədsiz dərəcədə yəni hiperaktiv olurlar. Bəziləri isə ağır dərəcədə olanda bunlar hətta barmaqları ilə gözün içinə belə üzr istəyirəm dönə-dönə mən öz aləmimdə onlara qarğa tipli insanlar deyirəm. Çünki mən çox görmüşəm. Hətta mənim gözümə belə barmaqlarını salıblar. Çünki Yeganə xan bilir mən bizdə sağlamlıq imkanları məhdud uşaqlarla işləyirik xüsusi məktəbdə. Qaldı ki, onları sağlamlıq imkanları məhdud uşaqlardan bir bağçaya qoymaq dövlət nəzdində xüsusi qayğıya ehtiyacı olan sağlamlıq imkanları məhdud uşaqlar üçün xüsusi bağçalar var. Yəni maraqlanan olsa öz övladlarını o bağçalara qoya bilərlər dövlət nəzdindədir. Yəni bu reabilitasiya mərkəzinin nəzdində olan bağçalar deyil. Bir də ki, valideynlər var ki, birinci, ikinci, üçüncü sinifdə pul tökürlər, yəni forma 27 alırlar, ora uşağı sağlam yazdırırlar, amma peşman olub sonradan uşağı çıxardıb yenidən ev təhsilinə və yaxud da ki, xüsusi məktəblərə yazdırırlar ki, çünki o uşaqlar sağlam uşaqlarla bir sinifdə heç cürə əmələ gəlmir. Nə qədər istəsələr də ki, inteqrasiya eləsinlər, inanın mənə ki, 70% alınmır. Çox nadir hallarda hansısa müəllimə əlavə xərclər çəkirlər. Müəllimə misal üçün hörmət edirlər, belə deyək də Azərbaycan dilində. Müəllim göz yumur uşaqlara. Amma özünüz də gözəl bilirsiniz ki, ibtidai sinifdə uşaqlar gördüklərini təqlid edirlər. Adi misal üçün evə gedirlər. Evdə misal üçün mənim uşağım olurdu ki, məndən sonra
Evdə başına kolqotka taxıb, saçını hörüb, çünki mən sinifdə həmişə saçımı hörürdüm ki, rahat olsun da, sıxılmasın, rahat olsun. Və yaxud da mənim işlətdiyim sözləri gedib evdə işlədirdilər. Analarına, müəllimə dərsə başlayanda bu söz dedi, müəllimə dərsdə bu söz dedi. Onu dəfələrlə təkrar edirdilər. Və təbiidir ki, bu autizm spektrli uşaqların hərəkətini də təqdir eləyəcəklər. Ona görə yəni bir mənalı şəkildə bu nə qədər istəsələr də mümkün olan bir şey deyil. Ancaq xüsusi məktəblərə müraciət eləsinlər. Hal-hazırda dövlətimiz ev təhsilində xüsusi müəllimlər ayırıblar ki, xüsusi qayğıya ehtiyacı olan uşaqlar üçün ev təhsili dərsləri keçirlər və bunun üçün bağçalar da var. Belə bu qədər. Təlimimiz çox gözəl idi, çox maarifləndirici idi. Mən də özümə bir neçə qeydlər götürmüşəm. Sizə təşəkkür edirəm. Çox sağ olun Çox sağ olun. fikrin. Deməli, belə çox sağ olun Kemal Hanım sizə. Deməli, burada çox gözəl fikir var idi. Buna gözüm dəydi. Cəmiyyət nə deyər deyə autizmli uşaqlar psixoloqlardan dəstək almırlar və uşaqların gələcəyi məhv edilir. Belə valideynlər də tanıyıram, həqiqətən. İnsanlar nə deyər, birdən bilərlər. Uşağı ümumiyyətlə qəbul eləməyənlər, inkar eləyənlər var uşağın halını, diaqnozunu, gizlədənlər, utananlar var. Amma bu da yenə öz komplekslərinizdən irəli gələn bir şeydir. Uşağın burada nə günahı, vaxtında üstünə düşmək lazımdır ki, məncə, Yaxşı. geri qalmasın. Bununla yanaşı fəxrlə uşağın arxasında duran analar, atalar da var. Nəinki deyərdim analar. Əvvəl məncə müşahidəmə görə atalar daha çox geri plandaydı. Uşaq tərbiyəsinə çox da qarışmırdılar. Onların bir vəzifə borcu var ki, pul qazanıb ailəni saxlamaq. Amma indi bilmirəm bu internetin faydalarındandır mı? Atalar da daha çox analarla bərabər bu tip uşaqların arxasında dayanırlar. Konsultasiyalara gəlirlər, gedirlər, eğitimlərə qatılırlar. Bizə məsələn hər ay valideyn təlimləri olur. Həsən Bəy xanım da dedi ki, bu tip uşaqların cəmiyyətə inteqrasiyası mümkün deyil. Düzdür. Əslində, əgər valideyn uşağın arxasında durmursa, öz davranışlarını dəyişmirsə, səbir göstərmirsə, mütəxəssislə bərabər o uşaqların belə deyək, inkişaf etdirilməsində iştirak etmirsə, təbiidir ki, uşaqlar kör olacaqlar və cəmiyyətə də inteqrasiyası baş verməyəcək. Amma erkən diaqnoz qoyulduqda və o təlimlərə başlandıqda mütəxəssislər tərəfindən də verilən məsləhətlərə vaxtı-vaxtında əməl edildikdən sonra bu uşaqlar yəni inteqrasiya edildiyini özüm gözlərimdə müşahidə etmişəm. Ona görə ilk növbədə hər şey mütəxəssisin üzərinə atmaqla da deyil, valideynlərin belə deyək 70% məsuliyyət onların çiyinləri arxasına düşür ki, bu uşaqları cəmiyyətə inteqrasiya etməkdə borcludurlar yəni, nəinki utanıb çəkinmək. Bəli. Mədinə xanım, üzr istəyirəm. Burada bir açar söz deyə bilərsiniz. Kimsə açar sözü gözləyirsə, alsın və getsin. Açar söz. Nəsə bir söz deyin. Qidalanma olsun. Qidalanma olsun, olsun. Açar sözümüz, yağış yağır, işığımız keçə bilər. Aydındır, başa düşürəm. Bizdə də uçur buralar. Açar söz, qidalanma. Bəli. Açar sözümüz oldu belə. İndi baxaq çatda. Mədinə xanım, 2-3 dəqiqədə vaxtınızı ala bilərik. Var zamanımız. Əlbəttə Yormaz sən mısınız? belə söhbət eləyəmək çok hoştur hakikaten. Güzel. Fikirleri öğrenmek. Aha, tamam. Bakın sorular var mı? Burada neyse. Bəli, bir uşaq var. 15 yaşına qədər gizlədiblər. Mən bildim, məsləhət gördüm. 15 yaşda xüsusi məktəbə yazdırıblar. Çox şükür ki, nəticə var. Nə gözəl. Yani görürsüz 15 yaşına kadar. 15 yaşına kadar. Başka. Təcrid etmək lazım deyil. Bağçalarda xüsusi mütəxəssislərin olması önəmlidir. Bəli. Ne oldu? Doğrudan düz qeyd elədiyiz. Həmişə pisi qeyd eləyirik, yaxşını da qeyd eləyək. Həqiqətən elə valideynlər var, uşaqların arxasınca düşən və elə atalar xüsusilə də. Yəni çox yük indi görürük ki, anaların da çiynində deyil, atalar da sağ olsunlar, dəstək olurlar. Bayaq da bir... Buyurun, buyurun. Buyurun. Aha, bir bunu da deyim, indi atalardan danışanda yadıma düşdü. Rol model söhbəti də. Məsələn, evdə həqiqətən görürük ki,
daha çox valideynlər özləri eləmədiyi, özləri riayət eləyə bilmədiyi şeyləri uşaqlara şərt olaraq qoyurlar. Məsələn, telefon əlində qışqır ki, telefonu qırağa qoy. Uşağı vuraraq bacını vurmaq olmaz deyən uşaq valideynlər var. Yəni özümüz həqiqətən ideal rol model olmalıyıq ki, özümüz özümüzü birinci idarə eləməyi, tənzimləməyi bacarmalıyıq. O şərtlərə, qoyduğumuz şərtlərə özümüz əməl eləməliyik ki, uşaq da görəndə heç olmasa deyəndə özü bizi də görsün, model olaraq götürsün və əməl eləsin. Əks halda olmayacaq. Bilirsiniz nəyə bənzəyir? Stolun üstündə tort var, şirniyyat var. Uşağa deyirik ki, o yemək olmaz. Onda bunu götür də, yəni görməsin. Eynilə də bizi də görməsin o cür telefon falan. Amma deyir sizə 3 yaşına qədər, elə təəssüf ki, elə 3 yaşına qədər daha çox telefon uşaqların əlində olur. Baxın, bu səhvi mən də eləmişəm. Onda elə bil ki, tək dərdim uşağın yemək yeməyi idi ki, tək yemək yesin. Elə o dərdlə də uşaq vərdiş oldu. Sonra gəlindi bunu tərgiz. Amma indi ağılları kəsir, axır vaxtla, limitlə qoya bilirik. Amma həqiqətən də gərək səbirli yanaşasan, müxtəlif metodlar tətbiq eləyəsən ki, telefona üz tutmayasan da yəni. Valideynlər də başa düşmək olur ki, yorulurlar, işdən gəlirlər, səbir kasası dolur da, belə deyək, hər ikisində. Amma hər halda, yəni, uşaq dünyaya gətirilibsə, müəyyən borclar var ki, yerinə yetirilməlidir. Mən xatırlayıram ki, biz Z nəslikdə, ən yeni nəsillər bizik. Mən uşaq vaxtı olanda mənim nə atamda telefon var idi, nə anamda telefon. Anam ümumiyyətlə telefon işlədən deyil, indinin özündə də. Atamda Nokia idi. Evə gələndə hansı ki, o, bir dənə gördüyümüz ilan oyunuydu. Onu da 5-10 dəqiqə oynayıb atardıq qırağa. Ondan əlavə mənə həyata yığışdırmaq olmurdu. Adətən qız uşaqları oğlan uşaqlarına nisbətən daha passiv olurlar aktivlik cəhətdən. Buna baxmayaraq mən həyətdən yığılmırdım. Bütün gün uşaqlarla oynayırdım, qızlarla Doğrudan oynayırdım. elə olur. Kız oğlana nispətən daha pasiv olur. Oğlanlar daha aktiv olur, daha hiperaktiv olurlar, bir yerdə dayanmırlar. Bizde tersine. Her hansı parkda kızlar oturur mamasının yanında belə saçından oynayır ama oğlan ora qaçır, bura qaçır, bura tullanır. Oğlan yerində durmur. Yani siz elə dediniz, kızım yadıma düştü ki divarlara durmuş. Bilirsiniz həm də ki, o bir sizə məsələn verirlər ki, valideynlər biraz baş qulağımız dincəlsin. Amma ki, mən nəyi müşahidə eləmişəm? Axı uşaq bu enerjini sərf eləmir. Əslində telefonla da biraz orada dayananda o enerji biraz da yığılır, sonra daha çox onu partlayır, enerjisini çıxardır. Yəni bir növ enerjisini boşaltmaq üçün yollar. Məsələn, küçələrə də bu dəqiqə etibarımız azalıb, güvənimiz azalıb, eşitdiklərimizdən, gördüklərimizdən dolayı çox da etibar eləyib uşaqları göndərə bilmirik. Nə ilə məşğul olsunlar? Heç olmasa mən bu nöqtədə Həyat Evinin tərəfdarıyam. Həyat Evində çox gözəldir. Uşaqlar qəşəng də oynayırlar. Və burada yenə də çox uşaqlığın tərəfdarıyam ki, çölə buraxmayanda heç olmasa bir bacı qardaş da olsa bir-birlərlə oynayırlar, vaxt keçirirlər. Düzdür, ana üçün çətin olur o uşaqları ərsəyə gətirmək, amma sonradan indi baxıb görsən ki, nə yaxşı bir-birlərinə dayaqdılar, oynayırlar. Belə baxın. Nəsə sualınız yazıldı mı? Burada nəsə var idi. Çox sağ olun. Çox gözəl təşkil etmişsiniz. Sizlər sağ olun. Əvvəl baxırdıq ki, binanın qabağında bizdə bina evləri var da, binanın qarşısına baxanda və uşaqlarla dolu olurdu. İndi insanlar o qədər evə qapalı olub ki, siz dediyiniz o çevrəsəl ziyanlardan dolayı ki, uşağı qorumaq məqsədli. İndi binanın qarşısında uşaq yoxdur yəni, uşaq olmur. Baxmayaraq havalar yaxşı, hamı evdə, bütün gün ekran qarşısında uşaqların da inkişafına belə pis təsir göstərir əlbəttə. İnanın ki, o qədər sürətli şeylərə baxırlar. Heç biz onu nəzarət eləyirik hər dəfə ki, bu nəyə baxdı. Yəni, o baxdıqları şey də, məsələn, mən dəfələrlə şahid olmuşam, uşaq öz-özlüyündə nəsə qənaətə gəlib. Belə bir şey olanda belə olur. Deyirəm, hardan bilirsən belə olur? Telefondan dinlədiyi bir şeyin qənaətinə varır ki, artıq bu belə olmalı. Yəni, səhv qərara gəldiyi şeyləri də görmüşəm. Nə qədər saysaq da zərərli tərəfləri daha çoxdur üstün tərəflərinə nisbətən. Kənara çıxsam elə bu telefondan danışmışkən mən o vaxt tələb mərkəzdə çalışırdım praktikant kimi. Bir uşaq gəlmişdi. O vaxtlar moddaydı telefon oyunları falan. O vaxtda deyəndə yəni 3-4 bundan əvvəldir də. Uşaq gəlib şizofreniya diaqnozu qoyulmuşdu 10 yaşında. Uşaq ağır antibiotiklər içirdi bu uşaq yaşında.
Onun dərdini bilmək olmur. Neçə həkim fırlanmışdı, neçə psixoloq fırlanmışdı ki, onun dərdi nədir də bu yaşdakı bu qədər ağır antibiotiklər içir. Baxmayaraq uşağın texniki fənlərə də çox yaxşı marağı vardır. Riyaziyyatı çox sevirdi. Bu uşaqla mənə vaxtı art terapiya keçirdim. Rəsim çəkirdik. Rəsim çəkəndə ancaq qara rənglərdən, qara və qırmızı rənglərdən istifadə edirdim. Şəkillərini görədiniz, yəni heyvan başlarıdır. Bir qara rəngdən heyvan başını çəkib, başın altında da qırmızı rəngdən rəngli idi, qan rəngi olaraq. Bir də divarda həmişə saat şəkli çəkildi, saatda həmişə 8-i göstərirdi. Bu uşaqdan soruşanda ki, bu nədir, heç nə ağzını açıb demirdi. Bir gün bununla danışa-danışa, bu saat 8, mumu deməyə başladı. Sən demə bu var. Ata ana işləyir, həkimdirlər. Baxıcısı var evdə. Məktəbdən gəlir, baxıcı ilə olur evdə. Bu uşaq bütün gün əlində telefon 8 olan kimi sən demə iqra olurmuş. Mumuna müəyyən əmrlər verirdi. Elə son olaraq həmin o seansa gəldiyi gün, elə art terapiyaya girdiyi gün, Mumu buna komanda vermişdi ki, artıq sən özünü binadan açıb uçmalısan aşağı. Bu uşaq yatıb qalıb, bu belə deyək, əmri yerinə yetirməyib ki, atası gəlib bununla oynayıb, sonra yatıb qalıb, bunu eləyə bilməyib. Sonradan sonra bəlli oldu ki, bu uşaq nəzarətsiz qalıb, belə oyunlardan istifadə edib, oynayıb. Bu uşağa da pis təsir eləyir də, şiddətə meyilli, axırda intihara eləyəcəkdir ki, cənnətə getmək adı ilə orada nə deyibsə artıq. Və psixoloq da biraz yaşlı idi, belə şeyləri çox bilmirdi. Ki Momo nədir, mavi balina da var idi. İndi məncə qadağan edilib ki, uşaq nəzarətsiz qalıb neçə müddət, 9-10 ay ağır antibiotiklər qəbul edib. Halbuki ki, bu uşaq şizofren deyildi də, yəni sadəcə oyunun qurbanı olub. Belə hallar da olur ki, uşaq nəzarətsiz qalanda başına min cür bəla gələ bilər. Belə hallarda olur. Görsüz səhv diaqnoz hallarda olur. Həm səhv diaqnoz, həm valideynin yetişliyi belə hallarda çox olur. Bir sizler sağ olun. Bəli, mənim də məşğul olduğum bir uşaq var, 7 yaşındadır, amma qətiyyən məktəbi bu vəziyyətdə göndərmək olmaz, çünki yaşıtlarından inkişafda geri qalır. Autizmli uşaqlarda oyun terapiyası çox böyük nəticə verir. Mən tətbiq edirəm, nəticəsi var. Psixoloq deyiləm, bu sahədə çox araşdırıram. Autizmli uşaqların cəmiyyətdə adaptasiya olunması kütlə tərəfindən qınanırsa, valideynlər nə etməlidir buna qarşı? Autizmli uşaqların cəmiyyətə adaptasiya olunması kütlə tərəfindən qınanır ümumiyyətlə, Mədinə xanım kütlə tərəfindən uşaqların adaptasiya olunması. Hər şeyde olduğu kimi qınayan da olacaq, qınanmayan da olacaq. Əsas odur ki, biz nə düşünürük, bizim düşüncələrimiz önəmlidir. Təbii ki, qınayan olsa söz var, it ürər, karvan keçər. İtlər hər zaman hürür. Əsas odur ki, sən o karvanı yarıb keçə biləsən. Ona görə qınayan həmişə hər yerdə var. Ay, bir söz var, deyirsən hər şeyi qaydasında da eləsən, qınamaq istəyən, qınamağa bir şey tapacaq. O olmasa da o şeyi düzgün eləsən də başqa bir səhv tapacaq. Düzdür. Belə Mədinə xanım, sizin icazənizdən istifadə edib sizi hələ də burada tutmuşuq. Suallar öyrətirik ki, sizə nə sual verir? Yoxdur. Autizm uşaqların hər birində əqli geriliyi olur mu? Necə? Autizmli uşaqların hər birində əqli geriliyi olur mu? Hayır, her birinde yok. Ağırlık derecesinden asıldı aslında o. Aha, tamam. İlk önce biz onları normal kabul etmeliyiz ki cemiyet de kabul etsin. Bəli. Fiziki kusurlu uşağı her zaman cemiyet kınayır. Həqiqətən qeyd olunduğu kimi cemiyet tək onu yox, her şeyi kınayır. Çox şey kınayır. Her şey kınayır. Qınanılası şey olmasa belə qınamağa nəsə tapacaq. Ha. Bir qınamaq, bir də tərifləmək asan bir şey. Daha doğrusu qınamaq, bir də məsləhət vermək çox asan bir şeydir. Başa düşmək ama çətindir. Ta ki o şey yaşamayana kadar. Belə Mədinə xanım, çox yormayaq sizi.
Təşəkkür edirəm. Çox xoş oldu. Sizinlə ilk dəfə həmsöhbət olurduq. Həqiqətən çox pozitiv enerji aldım sizdən. Çox xoş oldu sizi tanımaq, sizinlə həmsöhbət olmaq. İnşallah daimi olar, davamlı olar daha doğrusu. Növbəti forumlarda da sizi görmək istəyərəm. Vaxtınız olarsa təbii ki, sevə-sevə sizi dinləyərik. Mən də çox sağ ol deyirəm sizə. Başta dediyim kimi dəvətiniz üçün həqiqətən çox istədiyim, dəyər verdiyim və örnək kimi, gənc psixoloq kimi götürdüyüm psixologlardansınız. Həqiqətən çox sağ olun. Çox sağ olun Mədinə xanım. Öpürəm sizi. Sizə işlərinizdə uğurlar. Görüşərik. Gecəniz xeyrə qalsın. Tamam, gecəniz xeyir. Tamam.